Binəqədi rayonu ərazisində yerləşən marketlərdən birində quraşdırılan, içərisində 3953 manat pul vəsaitı olan ödəniş terminalı naməlum şəxslər tərəfindən oğurlanıb. Hadisə barədə ərazi üzrə Binəqədi rayon polis idarəsinin 6-cı polis bölməsinə məlumat daxil olan kimi cinayəti törədən şəxslərin axtarışlarına başlanılıb. Qısa zamanda istizlərlə həyata keçirilən əməliyyat nəticəsində ödəniş terminalını oğurlamaqda şübhəli bilinən əvvəllər məhkum olunan Məmməd Qazımov və Emil Həmzəyev saxlanılıblar. Onların marketdən ödəniş terminalı oğurladığı anlar müşahidə kameraları vasitəsilə anbağın qeyd alınıb. Araştırma zamanı müəyyən edilib ki, bu şəxslər oğurluğa Məmməd Qazımovun idarə etdiyi V21011 markalı avtomobillə gediblər. Hadisədən əvvəlsə onlar avtomobilin dövlət qeydiyyat nişanını dəyişdirmək üçün Sabunçu rayonunda başqa bir Chevrolet markalı nəqliyyat vasitəsinin nömrələrinə oğurluyublar. Daha sonra isə idarə etdikləri avtomobilə həmin dövlət qeydiyyat nişanlarını bağlayaraq hadisəni törədiblər. Dukana girdiq aparat götürdük. çıxartdıq bəs o içində gördük qabırsan həftə düşümün 800 çıxdı ondu apardım maşını və verdim kreditim vardı on. Gəldik mənim maşınım ilə. Mən. Yolda gələrk gördü aparat var elə ki saxladım maşını, hər də aparat götdürdüyə apardıq. Masaz elə qəbitsan da qırdı içində 4000 manata yaxın pul çıxdı. Onu da öldüyaramız. Oğurluqdan əvvəl getdim, maş başqa maşın nömrəsini açdım, bağladım maşınımın üstünə gəldim, elə gəldim, aparat götürdük, çıxdı getdik. Maşınımın nömrəsi düşməməyə görə bağladım. Bu şəxslərin ətrafında araşdırma aparılan zaman onların elə həmin gün Nəsimi rayonunda yerləşən mağazaların birindən 400 manat oğurladıqları da məlum olub. Faqla bağlı 6-cı polis bölməsində saxlanılan şəxslər barəsində toplanan materiallar Binəqədi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib, araşdırmalar davam etdirilir.